Hər birinizi var eləsin. Körpə balalarımız hər birinizin əlindən, yanağından öpürəm və mən bura böyük məmuniyyətlə bugünkü müğənni qonağımızı dəvət eləmək istəyirəm. Tahir Göyçaylı gələcək. Harada Göyçaylı varsa mənim onu belə deyək də xüsusi hörmətim var. Çünki yenə deyirəm uşaqlığım orada keçib mənim. Gözəl musiqisini eşidək, sonra başlayaq söhbətə. Aşık olmuşam dilberim, düşüp üzerem eynim. Sevgili yarım gözlerim, alıp canımın eynim. Aşık olmuşam gözlerim, düşüp üzerem eynim. Ah bu halde halim, gelip her anıma. Hoş gelmişsiniz.